İlham Əlim, Aşpa Prezidenti Pedro Argamot istifa veribdi. Onun istifa verilməsi gözlənilirdi mi? Bəli, onun istifası gözlənilən idi. Çünki qalmaqallar yaşanırdı onun ismi ətrafında. Həm də ən böyük qalmaqal ondan ibarət idi ki, razılaşdırılmamış şəkildə Suriyaya gedib Suriya rejiminin başçısı ilə bəşər əsirlərlə müzakirə aparmışdı. Bəlkə də bu müzakirələrdə elə bir ciddi mövzu müzakirə olmadı, amma faktın özü, yəni Avropa Şurasının digər üzvləri, rəhbər heyəti xəbəri olmadan Rusiyanın dəstəyi ilə onun ora gedib müzakirə aparması mənfi qarşılandı və bu məsələ keçən toplantıda da qaldırılmışdı və qərar verildi. Özü də anladı ki, yəni artıq ya bu vəzifədə qalması problem ola bilər. Özü istefa verdi. İstefa verməsəydi belə, yəqin ki, səs vermək yolu ilə onu bu vəzifədən uzaqlaşdıracaqdı. 11 oktyabrda Aşbada Azərbaycana qarşı iki qətnamə qəbul edilibdi. Hər iki sənədin əhəmiyyəti nədən ibarətdir? Bu, bəli, insan haqları və demokratiya ilə bağlı bu iki sənəd qəbul olunub. Bu sənədin qəbulundan sonra Azərbaycan hakimiyyəti ilə Aşbarasının münasibətlər son dərəcə gərginləşib. Hətta gündəmə bu mövzu da gəlib ki, Azərbaycan Avropa Şurasına çıxmalıdırmı? Münasibətlərdə gərginliyə rəğmən, soyuqluğa rəğmən, mən düşünürəm ki, Azərbaycan Avropa Şurasına çıxmamalıdır. Çünki bu bir müstəvidir, tribunadır. Qarabağla bağlı çox ədalətli qətnamələr belə keçən özündə sərsən su anbarı ilə bağlı çox ədalətli bir qətnamə qəbul olundu ki, Azərbaycan işğal altındakı əraziləri boşaldılmalıdır. Təsəvvür edin, biz oradan çıxsaq, buna Rusiya və Ermənistan hakimiyyəti, erməni lobisi bizə qarşı istifadə edəcək. Bizim olmadığımız təşkilatda erməni lobisi Azərbaycan əleyhinə qətnamələr qəbul edə bilər. Ona görə düşünürəm ki, dialoq genişlənməlidir. Azərbaycan Avropa Şurasından çıxması nə Azərbaycana da Avropa Şurasına sərf edir. Dialoq genişlənib çıxış yolları tapılmalıdır. Ancaq bu ola bilər. Azərbaycanla Avropa İttifaqı arasında strateji tərəfdaşlığa dair sazişin imzalanmasını gözləməyə dəyərmi? Dövlət başçısı İlham Əliyev bu ilin fevral ayında Brüsseldə səfərdə olanda bu məsələ qaldırıldı ki, Azərbaycanla Avropa İttifaqı arasında strateji sənədin imzalanması sürətlənsin. Belə bir tapşırıq da verildi və daha sonra işçi qruplar yaradıldı və indi işçi qruplar çalışırlar, ortaq nöqtələri tapmağa çalışırlar. Mən düşünürəm ki, bu ilin sonuna qədər olmasa da, yaxın aylarda bu proses bitməlidir. Çünki bizim qonşularımız, tərəfdaşlarımız Gürcüstan, Moldova, Ukrayna artıq assosiativ anlaşma imzalayıb. Ermənistan da hansısa bir sənəd imzalamağa hazırlaşır. Niyə Avropa Azərbaycan üçün vacibdir? Birincisi, Avropa İttifaqı ölkələri əsas ticarət tərəfdaşlarımızdır. Əsas istixal-ixrac əməliyyatları Avropa İttifaqı ölkələri ilə aparılır. Və təsadüfi deyil ki, Avropa İttifaqının 9 ölkəsi ilə bizim strateji anlaşmamız var. Üstəgəl Azərbaycan qazının son ünvanı da Avropadır. Tap vətəna boru xəttləri tikilir. Qazımız Türkiyə və oradan da Cənubi Avropa ölkələrinə çatdırılmalıdır. Bu mənada əlbəttə ki, bu saziş mütləq imzalanmalıdır ki, tərəfdaşlıq münasibətləri hansısa bir konstruktiv bir istiqamət gətirsin. İlham Əlim, müsahibə üçün vaxtınızı təşəkkür edirik. Çox sağ olun. Mən təşəkkür edirəm, sağ olun.